Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zınqrova basmağı unutmayın. İndidən təşəkkürlər. İşğaldan azad edilmiş Zəngilan rayonunun girişinə ərazinin adını əks etdirən yeni lövhə vurulub. Lövhənin üzərində Azərbaycan bayrağı dalğalanır. Lövhədə həmçinin həmin ərazidə yetişən Xan Çinarı yarpağının əksi var. Bu barədə məlumat sosial şəbəkələrdə yayılıb. Xankəndiyə göndəriləcək humanitar yardım Gəncə Havalimanına çatdırılıb. Azərbaycan Respublikası ilə müvafiq razılıq əsasında Rusiya Federasiyası tərəfindən Xankəndinə çatdırılması məqsədi ilə göndərilən humanitar yük 2020-ci il dekabrın 6-sında Gəncə Beynəlxalq Havalimanına çatdırılıb. Humanitar yardım müəyyən edilmiş Gəncə, Bərdə, Ağdam, Xankəndi marşrutu üzrə avtomobil yolu ilə yola düşüb. Cəsarəti çatmır ki, Erdoğan və Əliyevə cavab versin. Erməni general. Azərbaycan, Türkiyə, Rusiya, Ermənistan. Ermənistan lideri Əliyevlə Erdoğan Ermənistan ərazisinə yol çəkiləcəyi barədə danışarkən cavab verməyə cəsarət etmir. Telegraf.com xəbər verir ki, bunu Ermənistan Milli Təhlükəsizlik Xidmətinin keçmiş rəisi general Artur Vanetsyan deyib. Nikol Paşinyanın artıq gücü yoxdur. Ermənistan onun alternativi olmayan qərarları üzündən bölündü. Bugün dünyada özünə inanan bir hökumətimiz yoxdur. Çünki öz dövlətini təslim edən hökumət digər dövlətlərin hörmətini qazana bilmir, Vanetsyan qeyd edib. Onun sözlərinə görə müharibədəki məğlubiyyətin əsas səbəblərindən biri Rusiya ilə münasibətlərin biabırçı vəziyyətidir. Hərçənd ki, Nikol Paşinyan təkcə Rusiya ilə yox, Ermənistanın istisnasız olaraq bütün geosiyasi mərkəzlərlə münasibətlərini korlayıb. Paşinyan Rusiya, Avropa, ABŞ, Çin, İran və Ərəb dünyasında ciddi qəbul edilmir. Paşinyan Ermənistanı xarici dünyadan təcrid etmək siyasətini həyata keçirdi. Nəticədə beynəlxalq münasibətlər subyektindən bir obyektə çevrildik. Ermənistan lideri Əliyevlə Erdoğan Ermənistan ərazisində yol çəkiləcəyi barədə danışarkən cavab verməyə cəsarət etmir. Birgə monitoring mərkəzinin fəaliyyətə başlamasına hazırlıqlar tam sürətlə davam edir. Telegraf.com xəbər verir ki, bu barədə Türkiyənin Milli Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi Şəbnəm Aktop bildirib. Onun sözlərinə görə Türkiyə mütəxəssisləri Ermənistan Silahlı Qüvvələrinin bölmələrindən azad edilmiş ərazilərin minalardan təmizlənməsi məsələsində Azərbaycan ordusuna kömək edirlər. Türkiyə mütəxəssisləri Azərbaycan hərbçiləri üçün təlimlərdə iştirak edirlər. Türkiyə sonra da Azərbaycan xalqının ədalətli mübarizəsinə dəstək verməyə hazırdır, deyə Aktop bildirib. Türkiyənin istehsal etdiyi növbəti silah güllə atmadan pilotsuz təyyarələri və PUA-ları zərərsizləşdirəcək. Yeni Sabahınız xəbər verir ki, bu barədə A Xəbər məlumat verib. Məlumata görə Türkiyədə istehsal olunan yeni silah ALKA düşmən elementlərini bir güllə də istifadə etmədən məhv edir. Eyni zamanda terror aktlarında tez-tez istifadə olunan EYP-lərin də əl yapımı partlayıcıların da uzaqdan məhv edilməsini təmin edə bilər. Ermənistan çalxalanır, Paşinyana vaxt verildi. Ermənistana müxalifəti neçə gün əvvəldən hazırlaşdığı miting baş tutdu. Mitingin yekunu olaraq Paşinyana 3 gün vaxt verildi ki, özü istifa versin. Lakin Paşinyan istifa verməyəcək. Mitingdə insanların azlığı Birləşmiş Müxalifət üçün şok oldu. Müharibədə uduzan dövlətin Ali Baş Komandanına qarşı bütün müxalifətin bu qədər az sayda adamı meydana toplaması onların adına biabırçılıq idi. Yeni Sabahınız xəbər verir ki, bunu Bakı Politologları klubunun rəhbəri Zaur Məmmədov deyib. Bəs niyə ermənilərin bir çoxu hələ də Paşinyandan üz döndərməyib? Əgər müharibədən sonra cəmiyyətin emosional vaxtında xalqın əksəriyyəti ayağa qalxmırsa, bir müddət sonra müxalifət daha az sayla mitinglər keçirəcək. Ermənistanda üstünlük təşkil edən və qərbə simpatiya bəsləyən erməni gənclər, ölkədəki vətəndaş cəmiyyəti institutları da Paşinyanın yanındadırlar, ekspert bildirib. Zaur Məmmədov qeyd edib ki, 2018-ci ildə Serj Sarkisyana qarşı mitinglərdə 100-300 min adam nümayiş keçirdiyi halda müharibənin əsas günahkarı Nikola qarşı meydana 10 min adam çıxarmaq gülünc durumdur.
Yeri gəlmişkən, hər bir inqilabda hakimiyyət dəyişikliyi üçün xarici oyunçu əsas təkan verici qüvvə olmalıdır. Bu mitinglərin arxasında heç bir xarici dövlət durmayıb. Rusiya dekabr ayında Ermənistanda hakimiyyət dəyişikliyində maraqlı deyil. İndi Qarabağda ciddi proseslər gedir. O ki, qaldı mitingdə müxalifətin təqdim etdiyi lider Vazgen Manukyanın çıxışına, bu qocanın Türkiyə ilə bağlı dedikləri eyfariya və populizmdən başqa heç nə deyildi. Manukyan hadisələri adekvat dəyərləndirmədiyini çıxışında sübut etdi. Türkiyənin Aralıq dənizində hərbi fəaliyyətləri artırması haqqında Yunanistan mediasında yayılan xəbərlər həqiqəti əks etdirmir. Konkretas xəbər verir ki, bu barədə Türkiyə Xarici İşlər Nazirliyi məlumat yayıb. Əksinə, Yunanistan Aralıq dənizində gərginliyi artıracaq addımlar atmağa davam edir deyə bildirilib. Rusiya vasitəçiliyi ilə imzalanan üç tərəfli razılaşma Dağlıq Qarabağ uğrunda silahlı qarşı durmaya son qoydu. Qafqaz dağları ətəyindəki Dadivan kəndində 800 illik manastır yerləşir. Onun yaxınlığında Rusiya hərbçiləri yerləşdirilib. Erməni keşiş əsgərləri qarşılayır. Burada olduğun üçün təşəkkür edirəm, gülümsəyərək hərbçiləri salamlayan Hovenesata deyir. İkinci Qarabağ müharibəsi, əsas hadisələrin xronologiyası. Bizə əmr edilib ki, bu qədim məkanın məhv edilməsinin qarşısını alaq. Mübahisəli Dağlı Qarabağ bölgəsində yerləşdirilmiş 2000-lik Rusiya sülhməramlısı qüvvələrinin hərbçisi deyir. Ənənəvə olaraq bu bölgədə sabitliyi məhz Rusiya təmin edir deyə hərbçi mənə üst tutur. Dadivan Kəlbəcər rayonunda yerləşir. Bura Kremlin vasitəçiliyi ilə əldə olunan atəşkəs razılaşmasına əsasən Azərbaycana qaytarılan ərazilərdən biridir. Moskva bu razılaşmanı özünün Cənubi Qafqazda nüfuzlu qüvvə olaraq qalmasının təsdiqi kimi qiymətləndirir. Ancaq başa çatan 6 həftəlik müharibə sabit imperiya məkanında onun imkanlarının həddini də müəyyən edib. Türkiyə üçün əhəmiyyətli dayaq nöqtəsi. Türkiyə Moskvanın arxa heyətində rəqib oyunçu kimi ortaya çıxıb. Azərbaycanın Rusiyanın bölgədəki ənənəvi müttəfiqi Ermənistan üzərində qələbə çalmağa kömək edən məhz Ankaranın hərbi dəstəyi idi. İndi Moskva atəşkəsə riayət etmək üçün NATO üzvü olan Türkiyənin hərbi müşahidəçilərinin Cənubi Qafqazda təmsil olunmasına razılıq verib. Qarabağda baş verənlər Moskvanın yalnız Cənubi Qafqazda deyil, postsovet məkanının qalan hissəsindəki nüfuzu üçün də əsl geosiyasi fəlakətdir. Siyasi təhlilçi Konstantin von Egert deyir, əslində Rusiya təlimi və silahını alan erməni ordusunun Türkiyənin təlimi və silahını almış Azərbaycan ordusu tərəfindən məğlub olduğunu gördük. Prezident Erdoğanın Türkiyəsi regionda çox əhəmiyyətli mövqeyə sahib oldu. Ramiz Mehdi vətəndaşları qəbul etməkdən imtina etdi. Milli Elmlər Akademiyasının rəsmi saytında akademiyanın rəhbər şəxslərinin qəbul vaxtları qeyd olunub. No Commentas xəbər verir ki, AMEA rəhbərliyinin qəbul günlərinə nəzər yetirdikdə, burada AMEA-nın prezidenti Ramiz Mehdiyevin adına rast gəlmək mümkün deyil. Belə ki, vətəndaşları qəbul edən rəhbər şəxslər əsas etibarı ilə vitse-prezidentlərdən ibarətdir. Belə görünür ki, Ramiz Mehdiyev ölkədə koronavirusun geniş yayılması səbəbindən insanlarla təmasdan çəkinir və belə olan halda özünü COVID-19 infeksiyasından qoruyur. Fransa Sosialist Partiyası Dağlıq Qarabağa nümayəndə heyəti göndərir. Birinci katib Oliver Faurin'in rəhbərlik etdiyi Fransa Sosialist Partiyasının nümayəndə heyəti bu münaqişənin yaratdığı ağrıları bölüşmək və həll yollarını təhlil etmək üçün 6-9 dekabr tarixlərində Dağlıq Qarabağa səfər edəcək. Konkretas xəbər verir ki, bu barədə Fransa Sosialist Partiyasının açıqlamasında deyilir. Açıqlamada daha sonra bildirilib. Bu səfərin məqsədi yalnız münaqişənin yaratdığı ağrıları bölüşmək deyil, eyni zamanda bölgədə davamlı sülh üçün lazım olan çoxtərəfli həll yollarını analiz etməkdir. Səfərin proqramına Ermənistanın prezidenti, parlamentin sədri, Xarici İşlər Nazirliyi, Ombudsman və Qarabağın erməni icması ilə görüşlər daxildir. Nümayəndə heyəti həmçinin Ermənistanda köçkün ailələrlə görüşəcək.
Yeni PUA 40-60 saat fasiləsiz uçuş edə bilir. Aksungur ilk uzun sınav uçuşunu 2 sentyabrda reallaşdırdı. Aksungur 12-13 kilometr hündürlüyə qalxaraq 750 kilograma qədər yük daşıya bilər. Drone 25 və 30 kilometr məsafədə Aselsan'dan KATS optikası, signal sensorları və Turkish Kish'dən Satcom Pay rabitəsi ilə təchiz edilmişdi. Konkretas xəbər verir ki, bu barədə TUSAŞ'ın direktoru İsmail Kotil məlumat verib. Məlumatda deyilir ki, pilotsuz uçan aparat Aselsan tərəfindən hazırlanmış GMT-SAR sintetik diafram radarına malikdir. Təyyarədəki avadanlıq gün ərzində, gecə və hər cür hava şəraitində kəşfiyyat və nəzarət etməyə imkan verir.